herkese selamlar. Biz bugün sizlere sormacın ne olduğunu göstereceğiz. Bize lazım olan lavazımatlar, ellenme yer kolbası, kimyevi stekan, menzurka, hacim ölçen kol ve sınav şişeleri lazım olacak. Önce sormacımızı alırız. Pipetiyi sormacın ucuna yerleştiririk. İndi isə ellenmə yer kolbasından mezurkaya mayemizi əlavə edirik. Diqqətlə 100 dərəcəyə gətirmək üçün sormacımızdan mayeni sorruq və ehtiyatla əlavə edirik. Və gördüyünüz kimi pipetin ucunda maye qaldı. Bunu boşaltmaq üçün S düyməsini basılı tuturuq. Və maye boşaldı. İndi isə kimyəvi stəkan vasitəsilə həcm ölçən kolbamıza mayeni əlavə edirik. İndi isə daha dəqiq olması üçün sormac vasitəsilə doldururuz. Ve böylelikle mayemiz doldu.